Salam dəyərli izləyicilərimiz, bugün ilin ən maarifləndirici layihəsi adına layiq görülmüş Anabala verilişi yenidən efirdədir. Baş sponsor Sun, həyat gözəl olsun. Şoki Mokki, gününüz şokoladlı olsun. Təşkilatı dəstək Design Mobilya, mənziliniz gözəlləşsin. Dəyərli ekran qarşısında əyləşən analarımız, qızlarımız, bugünkü mövzumuz da yenə də sizləri düşündürən maraqlı bir mövzudur. Uşaqlarımızın fiziki inkişafı. Bu söz deyəndə hər kəs həmən övladına baxır. Bəli, və analarımızın da ən yaralı, ən ürəklərində qubarlı yeri uşaqlarımızın inkişafının necə getməsi, boyu necə olması, çəkisi nə qədər olması, mənim uşağım 6 aylıqdır, çəkisi bu kilodur, görəsən normaldırmı, necə kilo doğulmalıdırmı, bu barədə bir saatlik verilişimizdə biz istəyirik ki, sizləri bir balaca maraqlandıran suallarınızın əsasında verilişimizi təşkil edək. Ümumiyyətlə, fiziki inkişaf dedikdə hər kəs həmən boy çəki düşünür. Ancaq fiziki inkişaf göstəricileri mən buradan indi vurğulayacağım. Birinci fiziki inkişafın əsas göstəricisi baş dairəsi, döş dairəsi, boy, çəki və bu rəqəmlər, yəni bu göstəricilərin bir-birinə uyğunluğu, proporsionallığı yəni. Əgər uşaqlarınızın bu göstəricilərini, bugün bizdə burada mən məlumat verəcəm, o rəqəmlər hər bir uşaqlarınızda, dediyimiz tövsiyələr hər bir övlad, analar öz övladlarında görməzsə, artıq burada fiziki inkişafın düzgün gedib-getməməsini artıq özünüz evdə təyin etmiş olacaqsınız, heç bir əlavə çətinlik problem olmadan belə. Adətən uşaqların doğulan gündən, bugün təbabət ana bətində artıq uşaqlarımızın çəkisini nəzarətdə saxlayır. Adə əsasən buradan hamilə gəlinlərimiz yəqin bizləri izləyir. Ana bətində hər ay uzi müayinəsindən keçirlər, uşağın çəkisi nə qədərdir, uşaqda qan dövrəri necə gedir, hər ay artım tempi nə qədərdir. Artıq müasir təbabət, müasir avadanlıqlar bugün Azərbaycan səhiyyəsində, ana bətində, hətta uşaqlarda bətin daxili genetik infeksiyalar, bətin daxili genetik problemlərin əmələ gəlinmişsə, öncədən onun xəbər verilməsi, doğulan körpədə hər hansı bir qüsurun öncədən olmasının xəbər verici kimi müayinələr artıq Azərbaycanda mövcuddur və bu da bizim səhiyyəmizin bu cür gözəl inkişafının tempidir. Bəli, ana bətrində körpənin inkişafı bu bizim ginekologlar tərəfindən nəzarətə götürülür. Onun üçün nə lazımdır uşağın ana bətrində inkişafında? Ancaq dölyanı, mayı və ciflə olan qidalanma. Bu cür doğulan, artıq dünyaya gələn, sağlam doğulan körpələrdən gedir söhbət. Doğulan körpə artıq ana bətrində, hamiləlik dövründə düzgün qidalanmışsa, oğlan uşaqları üçün 3 kilo yarım normal çəki götürülür. Qız uşaqları üçün haradasa 3 kilo 350 qram bu civarda artıq doğulan körpə tam sağlam doğulmuş uşaq sayılır. Əgər uşağın çəkisi 2 kilo yarımdan aşağıdırsa, bu çəki artıq o uşaqlar yeni yarımçıq doğulmuş uşaq sayılır. Artıq doğum günündən o çəkiyə əsasən qoyulmuş diaqnoz, onun çəkisinin əsasında o uşağa qoyulur yarımçıq doğulmuş uşaqlar. Bu cür uşaqlarımız, körpələrimiz doğulur, az deyil. Ancaq o uşaqların da gələcək inkişafları demək olar ki, öz yaşıtlarına, öz həmyaşıtlarına çatmaq tempi heç də sizi qorxutmasın. Yəni, sürətlə öz həmyaşıtlarına o körpələr çata bilirlər. Bəli, biz ilk növbədə fiziki inkişaf deyəndə çəkini önə götürdük. Və bu çəki yeni doğulan gündən alınan çəkidir. Bu cür doğulan uşaq tam sağlam doğulmuş uşaq sayılır. Və uşaqların çəkisinin artması bizi buradan bəzi valideynlər artıq analar izləyir. 2 həftədir doğum evindən evə gəlib, o uşağını həmən tərəziyə qoyub, uşaq doğulmuşdur 3 kilo yarım, ay doktor, indi bizim uşağımızın çəkisi geriyə qalır, azalıbdır, uşağım yəqin doymur, o uşaq çəkidən geri qalır. Bu heç də doymaq prinsipi deyil mənim gəlinlərim. Sizin övladlarınızın yeni doğulan gündə aldıqları çəki, birinci doğuşunun ilk həftəsindən 2 həftəsi ərzində o çəkisinin 6-8%-ini itirmiş olur. Yəni, ana bətrində doğulan o körpə, bağırsaqlarda yığılmış həmin o, üzr istəyirəm, mekoni kütləsi, mədə bağırsaqlarda toplanmış maye, eyni zamanda şişkinlik, bunlar hər biri cift, göbək ciyəsi, bunlar hər biri çəkiyə əlavədir.
Onlar düşdükdən sonra artıq 8%-in itirilməsi sizin üçün həyəcan təbili olmasın. Bu, təbabətdə qəbul olunan bir tendensiyadır. Sizin əgər körpənizin çəkisini düşünmək istəyirsinizsə, o çəkini ayın tamamında yoxlamaq lazımdır. 2 həftəlik uşağı çəkmək, ona görə də analarınıza məsləhət görmürəm. Burada pediatrlarımız da bu bir problemlə yəqin ki, qarşılaşırlar hər zaman bizim kimi. Uşağın bir il ərzində əsasən inkişaf tempi 6 aya qədərdir. Hər bir valideyn burada özündə qeyd eləsin bu düsturumuzu. Birinci 6 aya qədər olan körpələr hər ay 800 qram artırmalıdır. Bu normativdir. İkinci 6 aydan 1 yaşa qədər olan dövrdə bu göstərici 400 qrama bərabərdir. Yəni, hər ay 6 aydan sonra 400 qram artırmalıdır. Məsələn, mənim övladım doğulub 3 kilo yarım, doktor. İndi mənim övladım 9 aylıqdır, çəkisi nə qədər olmalıdır? Belə suallar hər bir valideyn verir. Həmən bu düsturu özünüzdə qeyd edin. Bəli, 6 ay, 6-nı vurursunuz 800 qrama, 4 kilo 800, üzərinə gəlirsiniz 9 aylıqdırsa, ikinci 3 ay, yəni 6 aydan sonraki aylar 400 qram mən vurguladım. O 3 ayı da vurursunuz 400-ə, 1 kilo 200, yəni 4 kilo 800, üstə gələk 1 kilo 200. Burada artıq 9 ayda 6 kilo artırılmalıdır sizin körpəniz. Üstə gəl özünün doğulan 3 kilo yarımı, bəli, əgər uşağınız 3 kilo yarım doğulmuşsa, 9 ayında o uşağın çəkisi 9 kilo yarım olmalıdır. Bu, onun normal çəkisidir. Bunu, yəqin ki, bu düsturumuzu evdə hər bir ana, hər bir körpəsi olan valideyn özündə qeyd etsin. Bir daha vurğulayıram. Birinci 6 ay ərzində hər ay 800 qram, sonraki 6 ay ərzində hər ay 400 qram. Bu, uşağınızın artım, inkişaf, yəni çəki artımının tempidir. Biz çəkidən danışan zaman bu tempi vurğuladıq. Eyni zamanda bugün əsasən analarımızı daha çox düşündürür övladlarının baş dairəsi, əsasən yeni doğulman körpələrdə. Uşaqların yeni doğulan dövründə başlarının dairəsi 32, 34, 38, 30, hətta adətən bu dairə 38-ə qədər gedir. Bəzən valideynlər normal götürülür bizdə 34-36, 32-38 olması da sizi qorxutmasın. Yəni, bu göstəricilər varsa, bu da heç bir patoloji problemin olmasından xəbər vermir. Bəzən körpələrimiz var, doğulur, onlar həddən artıq böyük baş dairəsi ilə, bu uşaqlar artıq hidrosefal diagnozu qoyulur o uşaqlara, baş dairəsi artıq 50 santan böyük olmuş olursa, bu artıq bizim pediatrlarımızın, nevropatologlarımızın işidir ki, o uşaqlar gələcəkdə başqa problemlərin əmələ gəlməməsi üçün o tempin nəzarətdə götürülməsi. Əsasən götürüləcək baş dairəsi 34-36 sm. Hər ay ərzində insan həyatında olan rekord deyək bir aydır bu 6 ay. Uşaqlarının başın dairəsi hər ay 1,5 sm böyüyür mənim əziz analarım. Ona görə də birinci 6 ay ərzində uşağın baş dairəsi 9 sm böyümüş olur. Bu tempi nəzərə alaraq mən üzümü gəlinlərimizə tuturam. Buradan eyni zamanda o evdə olan ağbirçək nənələrimizə uşaqlarımızın yataqları düzgün qoyulmalıdır. O yatağa düzgün qoyulmazsa o uşaq 6 ay ərzində sürətlə böyüyən baş istənilən formanı ala bilir. Bəzən uşaq yataq otağında dərin beşikdə qoyulur, beşiyin kənarları bağlanılır, bəzədilir, üstü örtülür. O uşağın üzünə işıq belə düşmür, otaq pərdələr belə qapanır. O cür böyüyən mühitdə uşaq ancaq arxası üstə yatmış olur. O uşaq ancaq yuxarıda olan lüstranın işığını axtarır. Arxası üstə qalan 6 ay ərzində qalan uşağın başı nə cür olur sizcə? Təbii ki, arxadan tam yastılanmış, kənardan buynuzlar deyərlər, o buynuzların çıxması artıq uşağın başının tamam quruluşunun dəyişməsinə gətirib çıxan faktordur. Bununla tək arxası üstə yox, otağında uşağın çarpayının yanında pəncərə var. Uşaq ancaq perpendikulyar istiqamətdə həmin pəncərənin böyründə yatır. O yeni doğulan körpə hər zaman işıq axtarar, bunu unutmayın. Onların görməsinin çox zəif olmasına baxmayaraq, onlar 8 plus 8, 6 görməsinə baxmayaraq tor görərlər. Ancaq nəyi seçərlər? O körpələr işığı seçərlər. Həmən yanda pəncərə varsa, uşaq böyrü üstə çönər, o işığa baxar. Ona görə də o cür böyüyən körpələr görürsən ki, və yaxud da uşaqda qusma var. Valideyn ancaq uşağın böyrünə yastıq qoyur ki, uşaq qusanda
yatanda aspirasiya olmasın, uşaq yanlışla yatsın. Və çox təəssüf ki, artıq 7-ci, 8-ci ayda gəlir bizə müraciət eləyəndə uşağın başı uzanmış, eybəcər bir şəkildə düşmüş vəziyyətdə artıq burada biz həkimlərə böyük bir çətinlik düşür ki, bu cür dəyişilmiş, formasını dəyişmiş sümük sistemini yenidən başqa formaya salmaq çox çətinliklər bahasına başa gəldiyinə görə bu dediyim, vurğuladığım bu xırda nüansları qaçırmayasınız. Əsasən bu tövsiyələrim mənim yay aylarında, ana olan gəlinlərimizə də yay aylarında hər kəs qapı açıq, pəncərə açıq, hər yer işıqlı olar. Ona görə də uşağın yataq rejimi gün ərzində müxtəlif istiqamət, hətta gün ərzində çatdırmasan belə, 10 gündən bir də olsa o uşağın başının dairəsinin, yəni yastığının vəziyyəti dəyişilməlidir ki, sizin normal böyüməkdə olan körpənizin başında sabahların heç bir buynuz şəkilli çıxıntıların, alın qabarcıqlarının olması baş verməsin. Bununla yanaşı, biz baş layihəsində bərabər körpələrdə valideynlər önəm vermir, ancaq biz pediatrların əsasən düşündüyü bir önəm verdiyimiz hissə döş dairəsidir. Döş dairəsi körpələrdə baş layihəsindən 2 santı aşağı olur, yəni 32-34 santı olur. Lakin uşaq 6 ayında artıq çəkisi 5 kilo, 6 kilo artıran çəki, onun döş dairəsi təbii ki, yerində qalmır. Döş dairəsi də başla bərabər böyüyür. Bəzən uşaqlar gəlir, başı böyümüş, döş dairəsi balaca qalmışdır. Bu professionallıq uşaqda gələcəkdə bədən quruluşunun deyil-i düzgün olmasına, onlarda gələcəkdə hər hansı bir defektlərin, qüsurların əmələ gəlməsinə gətirib çıxarır ki, artıq valideyn ana ilk öncə həyəcan təbirini İlk 6 ayında, əsasən də 1 yaşa qədər olan dövrdə bu rəqəmləri özündə yazmalı, qeyd etməlidir. Bilirsiniz, bugün müasir təbabətdə artıq yeni doğulan evlərdə hər bir valideynə kitabça verilir. O kitabçada valideyn açarsa marifləndirilir. Orada uşağın çəkisi, boyu, baş dairəsi, döş dairəsi hamısı göstərilir. Sadəcə, hər aylıq dinamika mütləq öz yaşadığınız sahə həkimlərindən tərəfindən nəzarətə götürülməlidir. Mənim əziz, buradan bizi izləyən dəyərli izləyicilərimiz, həkimlərə getməkdən çəkinməyin. Əsasən də 1 yaşa qədər olan dövrdə olan körpələr hər ay yaxınlıqda yerləşdiyi, özləri qeydiyyatda olduğu poliklinikalarda, patronajda olmalıdır. O poliklinikalar özləri ilkin doğulan 40 gün ərzində özləri gəlməlidir və sonra sizlər üz tutmalısınız. Dövlətimiz tərəfindən onlar hər bir şey təşkil olunmuşdur. Hər bir səhiyyənin hər sahəsi tətbiq olunub. Çox təəssüf ki, bugün valideynlərimiz həkimlərə övladlarını çox az-az aparırlar. Uşaqda problem yoxdur. Onun həkimə getməsini nə tövsiyə edirik? Belə bir sözlər də işlədilir. Ancaq düşünməyin ki, həkimə problemi olanda getmək lazımdır. Əksinə, mən buradan vurğulayacağım, sizin körpənizin 1 yaşa qədər olan dövrü, yəni insan həyatının rekord dövrü, insan həyatının təməl daşının qoyulma dövrü hər ay həkim nəzarətində olmalıdır o körpə. Şəxsən mənim bugün müayinəmdə olan körpələr, mən onlara təyin eləmişəm, əgər doğulan gündən o körpəyə mən nəzarət edirəmsə, o hər ay mənim qəbulumda olur və burada tövsiyələrimiz nədir? O rəqəmləri ölçürük, o rəqəmlərin uyğunluğunu, burada nə çatır, nə çatmır, hansında problem var, onu valideynə bəli başdan vurğuluyuruq və 1 yaşına çatan artıq o körpənin həmən ağzında ən azından 8-10 dişi olmazsa, əgər o uşağın boyu ən azından 25 santı böyüməzsə, o körpənin çəkisi 3 dəfə artmazsa, artıq burada biz öz pediatr kimi özümüzü günahlandırırıq ki, demək bu valideyn hər ay bizim müayinəmizdə oldu, lakin onun bizim nəzarətimizdə nə isə biz qaçırdıq ki, o uşaqda istədiyimiz o effekti ala bilmədik. Sağlam təməl, sağlam gələcəkdir. Ona görə də heç bir, yəni burada problem axtarmadan belə bu göstəriciləri özünüzdə vurğulamalı, özünüzdə qeyd etməli və körpənizin 1 yaşa qədər olan dövründəki bu fiziki inkişafını nəzərə qaçırmanızı mən sizlərə tövsiyə edirəm. Əsasən, burada bugün Azərbaycanda analara fiziki inkişaf deyəndə hər kəs ürəyində doktor, uşağımızın boyu artmır. Yəqin buradan bizi izləyən izləyicilərimizdə də bu suallar artıq meydana gəldi. Bəli, çox təəssüf ki, bəzən mən əyləncə mərkəzlərinə gedəndə, uşaq mərkəzlərində, bağçalarda, məktəblərdə birinci sinifə qədəm qoyanda baxırsan ki, o sıralama düzüləndə uşaqların, oğlan uşaqların əksəriyyəndə boyları çox kiçik qalır, çox cılızdırlar, onlar çəkidən çox geri qalırlar. Bu valideynləri rahat düşünür, yəni hər bir valideyn ürəyində bugün heç kəs rahat deyənmir. Doktor, o sualı bizə verirlər. Nədəndir? Bəli, bu nədən sualı təbii ki, o körpənin artıq düzgün inkişafına nəzarətin olmamasındandır. Nə cür nəzarətin olmaması? Yəni, o valideyn ilk ana olan gəlin bilməlidir ki, uşağın inkişafının tempində nə dayanır? Əsasən, kalsi dayanır.
Əsasən fosfor dayanır. Sümük inkişafının mənbəyi nədir? Kalsi fosfordur. Kalsi nədədir? Qidalardadır. Kalsi nədədir? Ana südündədir. Bugün ana südündən qidalanmanı biz pediatrlar nəyə önəm veririk? Çünki əsasən də təbii qidalanmaya önəm veririk. Çünki bu elementlər həmin qidalarda yetərincə var və o cür qidalanan uşaqlarda sabah o problemlər yaşanmır. Əksinə, süni qidalanmada olan, əlavə qidalanma gec başlayan, evdə qaynanam dedi, elə kartoşka pirisi verir, ondan böyüsün. Elə ancaq bir yaşa qədər həkim qaynanam mənə məsləhət gördü ki, yemək vermə, ancaq yalnız döşünü ver, bu cür deyilən valideynlər. Hətta 2 yaşa qədər döş verən analar var, heç bir qida vermədən. Bu, heç bir əsası olmayan bir sözdür. Döşünü ver, təbii ki, ana südü vacibdir. Amma düşünün ki, 4 ayından sonra sənin döşündə olan o qida maddələri bu cür sürət tempində artmaqda olan o körpəyə artıq bəs etmir. Ona görə mənim buradan televiziya vasitəsilə bir pediatr kimi bugün Azərbaycanda elə məhz ana-bala verilişində həyəcan təbilimizi çalmamız, məhz fiziki inkişafa toxunmamız körpələrimizin cılız qalmasıdır. Bugün oğlan övladlarımızın, gənclərimizin ətraflarının, yəni bu inkişaf tempində, sümük oynaq sistemində bugün skaliozlara daha çox rast gəlinir. Hər 10 uşaqdan birində skalioza rast gəlinir. Bugünlərin cavan gənclərimizin aşağı ətrafları gödək qalıb. Baxın, yəqin hər kəs nəzarətə baxır, boylar çıxmır. Bunlar da hər biri o övladların, o uşaqların düzgün, yenə də valideynləri tərəfindən bu inkişaf tempinə ilk öncə bir yaşına qədər olan dövrdə o nəzarətin olmamasından irəli gəlir. Eyni zamanda hər bir valideyn bilməlidir, evdə öz övladının artım tempini. Adətən qız uşaqları oğlan uşaqlarına nisbətən daha tez böyüyürlər. Çünki onlar 2 il öncə, onlar oğlan uşaqlarını öncələyirlər. Yəni, onların bu hormonal inkişafı ilə bağlıdır. Yəni, bugün 8 yaşında olan qız uşağı da artıq 10 yaşında olan qız uşağının boyu ilə eyni yaşda olan oğlan uşağının boyu fərqlidir. Burada özünüzə dərd etməyin, çünki oğlan uşağının artım tempi 14 yaşında ikinci artım tempi baş verir. Hər bir boy tempi birinci növbədə bir oğlanlarda, qızlarda 6-7 yaşında, oğlanlarda birinci temp 4 yaşında başlayır. İkinci temp qızlarda daha sürətli 10-12 yaşında, oğlanlarda 14 yaşında. Üçüncü temp artıq 25 yaşa qədər olan dövrdür ki, bu tempdə hər bir valideyn əvvəlki templər normal gedən övlad, böyüyən övlad artıq 3-cü tempdə, yəni artım tempində orada heç bir problem olmadan da o uşaq inkişaf edib böyüyəcəkdir. Fiziki inkişafın, mən buradan vurguladım, biz əsasən düşünürük, hər zaman boy, çəki, baş, bunları mən vurguladım. Əsasən yenə də bu inkişaf patologiyalarında bəzən həddən artıq biz geri qalmanı vurguladıq, ancaq həddən artıq artımı buradan mən vurgulamaq istəyirəm. Bugün bir çox analarımız, əsasən buradan yəqin bizi hamilə gəlinlərimiz izləyir. Ginekologlar mənə deyib, tərpənmə, ancaq ye, yatmalısan, ancaq sən uzanmalısan, heç bir fiziki iş görməməlisən doğana qədər. Doğuşdan sonra uşaq böyüyür ana bətrində, ana hərəkətsiz, ancaq bol qidalanır. Özü də əlavə qidalardan başqa o analara vitaminlər təyin olunur. Uşaq doğulur artıq çəki ilə. 4 kilo yarımdan artıq doğulan uşaqlarla dünyaya gələn uşaqlar, bu uşaqlar artıq gələcəkdə şəkər xəstəliyinə risk qrupuna aid olan uşaqlardır. Mən buradan o tövsiyəni də qızlarımıza vurulamaq istəyirəm. Uşağın çəkisinin az olmasından qorxmayın. Əgər, yenə də deyirəm, artıq çəki sizdə gələcəkdə o uşaqda başqa allergi xəstəliklərinin, şəkər xəstəliklərinin, endokrin xəstəliklərinin əmələ gəlməsinin məhz elə oradan başlanğıcının qoyulması üçün bir risk qrupu, deyək, o risk qrupuna daxil olan körpələrdir. Ona görə hamilə gəlinlərimiz əsasən o hamiləlik dövründə aktiv olmalılar ki, doğulmaqda olan körpədə bu patologiya əmələ gəlməsin. Bəzən o uşaqların hətta görkəmlərində belə dəyişiklik olur. O körpələr hormonal sistemində olan patologiya olan uşaqlarda dəyişiklik olur. Bu uşaqların proporsionallığı, yəni boy, çəki, ətraflar fərqli olur. Bu əsasən rast gəlinir. Yenə də ana şəkərli diabet olarsa o anadan doğulan uşaqlarda, eyni zamanda anada qalxana bənzər vəzi xəstəliyi olan analardan doğulan uşaqlarda məhz oynaqlarda, onların sümük skelet sistemlərində və çəki əzələ sistemlərində müxtəlif patologiyalara rast gəlinir ki, bu da yenə də öz tanıdıqları, öz etibar etdikləri pediatrlar tərəfindən həmən nəzarətə götürülməlidir. Yox, uşaq
uşaq kökdür, uşaq həddən artıq çəkisi günü-gündən də artır. Bunu bir yaşa qədər valideyn sevinir. Ancaq bir yaşdan sonra bu cür həddən artıq pillənən övladlar, körpələr artıq gələcəkdə başqa xəstəliklərin əmələ gəlməsin deyə o valideyn onun çəkisinin sürətlə artımının tempini də mütləq həmən valideynlərin, həkimlərin dəstəyi ilə öz yəni, uşağının dinamikasını izləməlidir ki, bu da bizim bugünkü verilişimizdə bütün analara olan bir tövsiyəmiz, bir məsləhətimiz olacaqdır. Bugün studiyamızda qonaqlarımız əyləşib və bu qonaqlarımızın bizlərə ünvanladığı suallar məhz elə sizlərin ürəyinində olan suallardır. Mən istərdim ki, qonaqlarımızın suallarını dinləyək və öz verilişimizin ardını, əzizlərim, sizlərinizin suallarınızın əsasında biz verilişimizi davam elətdirək. Buyurun. Salam, həkim. Salam, uşağa D vitamini yayda vermək düzgündürmü? Məhz Azərbaycanda bugün D vitamininin verilməsi barədə böyük bir suallar var. Bugünlərim yay fəslində vitamin D verilmir. Vitamin D nədir? Bizim günəşdən aldığımız dərimizdə ifraz olunan bir elementdir. Bu vitamin D-nin bugün yayın bu qızmar günəşində uşağa əlavə verilməsinin bir pediatr kimi mən əleyhinəyəm. Sadəcə bugün böyük bir tendensiya var. Uşaqların inkişaf tempində vitamin D-dən həddən artıq çox istifadə olunması. Bəzi doğum evlərində o körpələrin əlinə verilən belə bir kağızlar verilir və doğulan gündən 2 yaşına qədər, hətta 1 yaşına qədər hər gün vitamin D, hətta adı belə yazılır, 2 damcıdan hər gün verilsin, belə bir qayda verilir. Bizim bəzi neonatoloqlar tərəfindən mən bunun əleyhinəyəm, mənim əzizlərim. Bugün uşaqlar gəlir, biz onlarda vitamin D-ni yoxlayırıq, normadan qat-qat yüksək çıxır, 100-dən artıq ötmüş olur. O uşaqlarda nədən baş verir? Vitamin D-nin çoxluğunun əlamətləri var. O uşaqlar arıq olur. O uşaqlar gecə pis yatır. Saçları seyrək olur. O uşaqlar qəbiz olur və yaxud da əksinə ishal olur. Saçlar uzanmır və o uşaqların boyu sürətlə artır. Artıq bu cür vitamin D-nin zəhərlənməsindən əmələ gəlmiş. O qidadan tamamilə imtina edir. Yemək istəmirlər. Və o körpələr sürətlə böyüməsi valideyni anladır ki, uşağın böyüyür. Ancaq onlarda dişlər çıxmır. O uşaqların sidik müayinəsində həmin o bədəndə olan kalsi sidiklə birbaşa çıxır çölə. Sidikdə hər birində kalsi elementləri çıxır və o uşaqlar dişlər əmələ gəlmir, tərliyir, skaliozlar, əyilmələr, fəqərlərin əyilmələri, əzəllərin, oynaqların əyilmələri, ayaqların əyilmələrini gətirib çıxarır. Buna səbəb həmin vitamin D-nin çoxluğundan bədəndə kalsinin qovulmasıdır, mənim əzizlərim. Ona görə də bugün öz başına vitamin D-ni təyin edən valideynlərə üzümü tuturam. Həmin vitamin D-nin azlığına çarə var, əzizlərim, amma çoxluğuna çarə yoxdur. Azdırsa verib bərpa eləyəcəksiniz, amma çox uzanmış, artıq sümük toxuması uzununa uzanır vitamin D-nin sayəsində. Ancaq toxumanın tərkibi, sümüyün tərkibi bərkimir, oynaq boşluqlara formalaşmır. Ona görə o uşaqlar çox rahat şəkildə 3-4 yaşında artıq əyilmələrə, skaliozlara, fəqərə əyilmələrinə gətirib çıxarır və eyni zamanda da bayaq sadaladığım bu əlamətlərə. Yay fəslində həkim nəzarəti olmadan vitamin D-nin verilməsinin qəti əleyhinəyəm. Yenə də deyirəm, bugün Azərbaycan, günəşli Azərbaycan bunu, yəni, bu səhvi eləməməlidir. Mən adətən, biz Rusiyada, Moskvada 365 günün 60 günü günəş olur, 300 günü onlarda tutqundur, günəşsizdir. Onların vitamin D-yə olan ehtiyacı daha çoxdur. Nəinki bugün mənim bu filan balalarımın. Ona görə də əsasən vitamin D əsasən nədədir? Süddədir, yumurtadadır, günəşdədir, dənizdədir. O baxımdan yay fəslində daha çox balalarınıza düzgün qidalanmanı bərpa edin və havada çox olsunlar, günəşdə çox olsunlar. Gözəl istirahət mərkəzlərimiz var. Bu cür dənizimiz var. Orada bol olsun, qumda olsun. O da sizin artıq o əlavə vitamin D-yə olan ehtiyacınız tam bərpası. Doktor, salam. Salam deyirəm. Uşağı hansı ayında otuzdurmaq lazımdır ki, onun onurğasına təsir olmasın? Bəli, gözəl sualdır. Bəli, uşaqların oturulması artıq 6 ayında, 5 ayından o vərdişi artıq uşağa alışdırmaq lazımdır. 6 ayında normal uşaq tam oturmalıdır. 6 ayında normal uşaq artıq oturaq vəziyyətdə qida qəbulu almalıdır. Yayda doğulan uşağın başına papaq qoymaq lazımdırmı? Təbii ki, körpə doğulan ev doğum evindən evə gələrsə, yeni mühitdə ana bətinində 37 dərəcədə olan o körpə yeni mühitdə artıq çıxırsa,
onun bir ilk 10 günündə qoyulmalıdır. Sonraki tədricən o körpə ətraf mühitə uyğunlaşdıqca, çimizdirildikcə, artıq yəni, o uşağın qulluğu başlandıqca, yəni onun mütəmadi vannası olduqca, havaya çıxardıqca o papaqdan imtinadır. Sadəcə bugün yay fəslindəyik, havalar kəskin isti keçir, günəş həddən artıq hərarətlidir. Ona görə ümumiyyətlə 6 ayına qədər olan körpələrin mən günəşə çıxarılmasını əleyhinəyəm, buradan vurğulayacağım. Eyni zamanda nəinki körpələrimizin, məhz bax bu cür bu uşaqların belə bugün günəşin altında başı açıq çıxmasının əleyhinəyik. Biz pediatrlar, çünki artıq günorta saatlarında günəşin ultrabənövşəyi şüaları atmosfer qatına düz düşür. O şüalar uşaqlarımızın əsasən də əmgəyi açıq olan uşaqlara ümumiyyətlə ziyandır həmin günəş şüaları. Bu baxımdan qoyulmalıdır bəli. Körpənin əmgəyinin tez birləşməsi qorxuludurmu? Əmgəyinin gec bitişməsi, ümumiyyətlə əmgək problemi bugün yenə də bizim Azərbaycanda analarımız arasında ən həyəcanlandırıcı bir terminə dönmüşdür. Əmgək yeni doğulanda uşaqlarda açıq olan, yəni sümüyün açıq olan bir hissəsidir. O adətən 1 yaş, 1 yaş 2 ay, 1 yaş yarıma qədər tam gəlib bitişir. Yəni bu sümük formalaşma sistemidir. Əmgəyin açıq olması, bunun tez bitişməsi və yaxud da ay doktor burada bir dəqiqə hərarət var, burada təzyiq var. Bu termini mən qəbul eləmirəm əzizlərim. Yəni baş əgər ana bətindən doğulan körpə bu gün əmgəyi ölçəndə hər yəni 2 milli, 2 santı, 4 santıdırsa, o uşağın başı 6 aya qədər 9 santı böyüyür. Böyümüş başda kəllə tikişləri aralanır. Kəllə tikişləri aralandıqca həmin əmgək də böyüyür və uşaqda əgər doğulanda əl vuran zaman o kəllə daxil təzyiq deyən, yəni pulsasiya varsa, artıq 5 ayında, 4 ayında o pulsasiya öz-özünə ötüb keçmiş olur. Bu, o insanlara xasdır ki, o uşaqlara, biz bunu risk qrupu deyirik. Yəni, uşaqda qıc olma var, uşaqda həddən artıq beyin patologiyası var, doğuş zamanı kəllə doğuş travması alıb. Bu uşaqlara biz nəzarət edirik ki, bəli, bunlarda əmgək tez bitişməsi, yəni əmgəyin bitişməsinin qabağını alan elə bir elm də, yəni belə bir termin də yoxdur. Uşağı düz yoxsa yumşaq yerdə yatızdırmaq lazımdır. Təşəkkür edirəm sualınız üçün. Uşaq ana bətinindən doğulandan sonra evə gəldiyi mühitdə artıq bugün dəbdəbəli hal düşübdü. İlk nəvə olanda əsasən bu dəbdəbə. Nənələrimiz bu işə daha çox qol qoyurlar. Yumşaq döşək düzəldirlər, yastıq qoyurlar. Bu məqsədə uyğun deyildir. O uşaq daha sərt, yarım sərt, düz yerdə yatmalıdır. Baş dairəsi 45 dərəcəli bucaq altında olmalıdır. O uşağın yastıq qoyulmamalıdır və bu cür normal mühitdə yatan uşaq, təbii ki, yumşaq yerdə olan uşaq, o yumşaq döşəyin içinə girmiş, artıq onun sümüyü hələ formalaşmayıb. O vəziyyəti alır, sonra o yatağına uyğun da bədən sümüy sistemi, skelet sistemi o cür formalaşır. Ona görə də uşaq dünyaya gələndən sonra onun bu bir yaşa qədər olan dövründə bu cür qaydalara ciddi rəayət olunmalıdır. Ümumiyyətlə, bir yaşa qədər olan uşaqlarda yastıqdan istifadə olunmamalıdır və döşək də sərt olmalıdır və daha çox da bugün allergiya daha çox yayıldığına görə də o istifadə olunmalıdır. Daha çox az allergin tərkibli olan mənşətdə olan yataq dəstlərindən ki, uşaqlarda gələcəkdə allergin faktorları da burada inkişaf eləməsin. Doktor, uşağı bələmək lazımdırmı? Bəli, bu da bugün Azərbaycanda çox böyük mübahisələrə səbəb olan bir mövzudur. Uşaqların bələnməsi. Artıq yay fəslində doğum evindən evə gəlmiş körpədirsə, hava isti, bu yandan da uşağı nəyləsə bələmək, bu uşağa bir daha kəskin vəziyyət, uşağın rahat hərəkət etməməsini məhdudlaşdırmaq, bu qeyri düzgündür. Uşaq rahat əlini açmalıdır, ayaqlarını hərəkət etdirməlidir, bağırsaqlarında olan o qazı, o köpü ifraz çıxartmaq üçün özü müxtəlif hərəkətlər edir. Yəni, bu sərbəstliyi uşaqdan məhrum etmək məsləhət deyildir. Bugün Azərbaycan körpələri artıq uşaq bezində böyüyür. Bugün körpələrimiz açıq böyüyür. Yəni, Avropada, dünyanın bütün ölkələrində uşaqlar necə böyüyürsə, Azərbaycan körpələri də biz pediatrların tövsiyəsi ilə o cür böyüyürlər. Bəzi hallarda uşaqlarda anadan gəlmə çıxıq olarsa, sümük defektləri olarsa uşaqlarda, o uşaqlara, bəli, burada da həkimin tövsiyəsi ilə iki pampers, yəni iki uşaq bezi üst-üstə qoyulub bağlanılır, yəni onların oynaq başı tam formalaşmırsa, uşaqlarda olur anadan gəlmə sümük çıxıqları. Burada artıq ortoped, travmatolog, pediatrların tövsiyəsi ilə o uşağın rejimi düzgün seçilmiş olur. Həm uşağı masaja aparır, o lazımdır mı?
Bu gün masaj etmək, bu da valide analarımıza bir xarakterik, əsasən ürəklərində olan bir arzudur. Mən uşağımı masaj elətdirmədim, uşağımı yəqin nəsə eləməmişəm, onda problem yox. Masaj hər bir ana öz uşağının həkimidir, hər bir ana öz uşağının masajistidir, hər bir ana öz uşağının tərbiyəçisidir. Doğum evindən evə gələn körpə təbii ki, ananın vasitəsilə ayaqlar açılacaq, büküləcək, müxtəlif uşağın oynaqları fırlanmalıdır. Ana özü hər açanda körpəsini masaj eləməlidir. Bu, ananın birinci tövsiyəmdir mənim buradan. Sonradan, əgər uşaqda hər hansı bir patologiya, uşaqda heç bir patologiya yox, uşaq normaldır, qaçır, oynayır. Hardan gəlirsiniz? Masajdan gəlirik. Bu, mən bunu qəbul eləmirəm. O uşaqlar masaja ehtiyac var ki, burada yenə də həkim təyinatı olmadan masajı mən əleyhinəyəm. Bəli, burada orada əzələ sisteminin inkişafı gedir. Həkimin tövsiyəsi olmalıdır ki, bəli, burada skalyoz var, burada hər hansı bir deformasiya var, burada əzələ boşluğu var və yaxud da əzələ tonusu var. Onu artıq həm burada pediatr və eyni zamanda nevropatoloqların tövsiyəsini mən önəmli bilirəm. Əsasən bu işimizə bizim nevropatoloqlar daha çox dəyər verir. Onlar uşaqların ətraflarında tonusu, onlar daha gözəl hiss eləyirlər. O göstərişdə bəli göstərişdir. Yoxsa normal inkişaf edir, uşaq normal böyüyür, oturur, artıq 8 ayında xadnokda, yəni deyircəkdə gəzir, 1 ayında yeriyir, 1 yaşında yeriyir, artıq bu cür bura heç bir masaja filana ehtiyac duyulmur.